Dövlət Turizm Agentliyi Tərtər rayonunun Suqovşan qəsəbəsində yeni salınmış istirahət parkına mediatur təşkil edib. 40-a qədər kütləvi informasiya vasitələrinin nümayəndələri yaradılan şəraitlə yerində tanış olublar. Suqovuşan su anbarının ətrafında yaradılan parkda istirahət üçün hər cür imkan yaradılıb. Dövlət Turizm Agentliyinin sədrinin mavini Azadə Hüseynova deyir ki, Suqovuşanda növbəti mərhələdə yeni körpü inşa ediləcək. İkinci mərhələdə istirahət parkının belə deyək, axırına doğru geçsə, siz orada məbəd var və məbədin ətrafının abadlaşdırılması nəzərdə tutulur. Bundan başqa bu sahili digər sahillə birləşdirəcək körpünün tikintisi nəzərdə tutulur. Yəni bu ilkin olaraq layihə smeta sənədləri bunun üzərində hazırlanmışdır. Suqovuşan su anbarının ətrafında 7,5 hektar ərazidə yaradılan parkda əhalinin asudə vaxtının səmərəli təşkili üçün hər cür şərait yaradılıb. Burada sahil boyu gəzinti cığırları, söhbətgahlar, uşaqlar üçün əyləncə meydançası, idman qurğuları quraşdırılıb. Həmçinin parkda turist informasiya mərkəzi, kafe, üzən estakada turistlərə xidmət göstərəcək. Mən Şəki rayonundan gəlmişəm. Tərtər rayonunun Talış kəndində müəllim işləyirəm. Bu cür parkın salınmağı həm Tərtər sakinləri üçün, həm turistlər üçün, ümumiyyətlə uşaqlar üçün çox əlverişlidir. Havası, suyu, təbiəti çox gözəldir. Qeyd edək ki, Suqovuşan İstirahət Parkının təməli 2022-ci il martın 20-sində Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə qoyulub. Oktyabrın 15-də isə Prezident İlham Əliyev Tərtər rayonuna səfəri zamanı parkın açılışını edib. Emin Babayev, Nüşabə Hidayətqızı, Space Xəbər Suqovuşan.